Karantin rejimi tətbiq olunanda hansı çətinliklər yaranıb? Valla çölə çıxma, nə bilim, çıxırsan nəsə bir şey olmağa çətinlikdir. Həm də ki, işləmirik, biz bizə yalandan yardım deyirlər, evdə oturmuşuq, işsiz, yardım yox, bir şey yox, elə deyirlər, amma heç nə yox. Ailədə neçə nəfərsiz və indi bu dəqiqə dolanışıq mənbəyiniz haradır? Mənim iki uşağım var, bir də özüm, bir də yaşlı atam var. Yoldaşım neçə idi mənə atıb gedib. İndi nə iş var, nə də ki, pul yardım verirlər, biz nəyilə dolanmalıyıq. Elə deyirlər, amma heç nə yoxdur ortada. Ona çox çətindir. Özü mən 20 ildir kvartirant qalıram, amma ki, heç bir yardım yox, heç nə yox. Buradan belə deyək, aidiyyət orqanlara, məmurlara və digər insanlara bir müraciətiniz, bir təklifiniz var mı? Valla neçə dəfə eləmişik aidiyyət orqanlara, elə deyirlər ki, sən, mənim uşaqlarım böyükdür, sizə düşmür. Nə iş yoxdur, iş vermirlər. Mənim oğlum xəstədir, heç əsgərliyə də getməyib. İş vermirlər.